İsrailin Beyruta, Cənubi Zahiyəyə bugünkü hücumu. İran və müttəfiqlərinin Amerika və müttəfiqlərinə qarşı gözlənilən son döyüşünə doğru aparan, bəlkə də son saatlar. Allahın salamı olsun sizlərə, əziz və hörmətli bacı və qardaşlarımız. Xoş gördük sizləri. Siyonist rejim Quduz it Beyruta hücum etdi. Özləri məhdud hücum deyə adlandırdı və Hizbullahın əməliyyat otağına hücum etmişik deyə tez bəyanat verdilər. Amma burada bir neçə fakt var ki, önəmli nüans var ki, buna toxunmaq istəyirəm. Bu nüanslara toxunmadan öncə bu nüansların təhlilini yaxşı başa düşmək üçün rəhbərimiz İmam Müştəba Xameneyi Həzrətlərinin son bəyaniyələrindən iki məsələyə toxunmaq istəyirəm, işarə vurmaq istəyirəm. Biri budur ki, ali məqamlı rəhbər buyurmuşdu ki, onu da təhlil etdik, Siyonist rejimin nəfəsləri sayılır. Və biz onu təhlil edəndə cərəyanşünaslıq əsasında və yaradılışın fəlsəfəsinə əsasən demişdik ki, boğulan saman çöpündən yapışır və istənilən dəlilik ondan üz verə bilər. Digər bir nüans ki, rəhbərimiz buna işarə etmişdi, son bəyaniyəsində İmam Xomeyninin rehləti, vəfatı ildönümündə İranın məsullarına, dövlətinə təşəkkürdən sonra bir məsələyə toxunmuşdu. Bu gedən proseslərlə bağlı, düşmənin hiləsi ilə bağlı demişdi. Mühasibət, yəni hesablama xətasına yol verməməyi, məzmunu belə idi. Yol verməməyi tapşırmışdı. Biz dəfələrlə bu məsələlərə müxtəlif rakurslardan, müxtəlif aspektlərdən yanaşmışıq və sizlərə təhlil vermişik ki, düşməni tanıyan, düşmənin hilələrini yaxşı tanıyar. Və qeyd etmişdik ki, qarşı tərəfin həmişəki hiləsi ki, artıq bugün İranın bütünləşmiş duruşunun qarşısında tab gətirə bilmədiyinə görə həddən çox çarəsiz vəziyyətə düşüb, sözün həqiqi mənasında, mən bunu neytral baxışla deyirəm, amma nəinki İran və müqavimət cəbhəsinin tərəfdarı kimi. Biz onun tərəfdarıyıq və biz bilirik yolumuzun haqq olduğunu, bu heç. Amma gəlin bir dünyəvi, bir qlobal baxışla baxaq buna. Hər kəssən, hər tərəfdən olsan bu cür bax. Qarşı tərəfi tanıyan kəs ateist olsa belə onun xüsusiyyətlərini və hansı addımlar ata biləcəyini böyük ehtimallar əsasında da olsa hesablayacaq. Buna görə biz həmişə təhlil edirdik, deyirdik, qarşı tərəf özünü ölümə, intihara verməli olsa belə, əvvəl oynadığı oyunları son yeni növ hilələrlə, həmin hilələrdə, amma yeni növləri ilə oynamağa çalışacaqlar və danışırdıq ki, İran və müqavimət cəbhəsini bir növ iki seçimin arasında qoymaq istəyirlər. Pis və daha pis. Hesablama, belə seçim arasında qalan tərəf hesablamalarında xəta üz verə bilər, yanlışlara yol verə bilər. Ona görə rəhbərimiz son bəyaniyəsində buna toxundu. Livan məsələsi bundan biridir. Son proqramımızda dedik, İranın təzyiq rıçaqlarından biri Hörmüz boğazıdır, biri də Livan məsələsini bu döyüşlərdən sonra elə yerə gətirdi, yeni dünya nizamı qurmaq kontekstində ki, bugün bütün dünya buna şahiddir. Artıq İran daxili və bütün dünya hamısı deyir ki, Livan da İranın şərtlərində riayət edilməlidir. Qarşı tərəf də bu rıçaqdan qarşı əks hücuma keçmək istəyir. Həm Hörmüz boğazından gördü bir şey alınmır, Livan rıçaqından. Livanda nə eləmək istəyir qarşı tərəf? Qarşı tərəf bunu eləmək istəyirdi. Yavaş-yavaş adiləşdirsin, necə Hörmüz boğazında danışırdıq, adiləşdirmək istəyirdi, gördülər, bir vururlar 5 dənə, 5 qat artıq ağır və dağıdıcı zərbə yeyirlər ağızlarının üstündən. Livanda
Quduz Siyonist rejimin hücumlarını adiləşdirsinlər. Livanın cənubu, yavaş-yavaş filan ərazi, yavaş-yavaş filan ərazi, bu əraziləri boşaldın, o əraziləri boşaldın deyə. Bunun kənarında satqın Livan hökumətinin əli ilə Amerikada güya müzakirələr gedir. Yenidən həmin taktika Hizbullah qoymur. Ay Livan cəmaatı görürsüz. Atəşkəs eləyək, İsrail ilə birbaşa müzakirə və bu müzakirə ilə siyasi arenada da həm İsrailin artıq normallaşdırılması üzrə legitim görünməsi təmin olunmalıdır. Həm Hizbullah qaralanmalıydı siyasi cəhətdən. Çünki Hizbullaha hərbi heç bir təzyiq edə bilmir ki, heç İsrail leşləri hər gün onlarla və yüzlərlə artır. Hərbi arenada, hətta bu gün kəşfiyyat arenasında da artıq İsrail Hizbullaha ağır məğlubiyyət alır Hizbullahdan. Bu dərəcə görür ki, İsrail Fələstinin şimalındakı ərazilər əlindən çıxır. Buna görə də Livanın cənubundakı ərazilərə yavaş-yavaş istirahət eləmək, satqın hökumətin əli ilə Hizbullaha siyasi təzyiqləri daha da artırmaq, Livan xalqının gözündə mənfi cilvələndirmək. Digər cəhd nədir? İsrail yavaş-yavaş bunu normallaşdırıb, normal göstərməklə Amerikanın da əli ilə İranın qarşısındakı şərt olmaqdan İsraili xilas eləsin. İsrail məsələdən kənarlaşsın, nicat tapsın və bunun qarşılığında digər hədəfləri Livan atəşkəs şərtindən çıxsın. Bu kontekstdə və bu istiqamətdə hərəkət edir. Hörmüzdə bunu sınayırlar, gördülər, yox. Çox ağır zərbələr alırlar. Livanda bunu sınamaq istəyirdilər. Təqribən bir həftə, bir neçə gün bundan öncə biz çıxış elədikdə gördünüz. Bütün dünyaya səsi bomba kimi yayılan bir xəbər oldu da. İlk dəfə idi ki, Siyonist Quduz iti dedi Beyrutu vuracam, özü də geniş miqyaslı hücum edəcəm Beyruta və Cənubi Zahiyəyə, Beyrutun ətrafına. İran bir dənə Xatəmül Ənbiya qərargahı ultimatum verdi, Sepah ultimatum verdi. İran bir səs ultimatum verən kimi geri çəkildi. Biz onda da demişdik ki, biz hesablayırıqsa yuxarıda bu işi görənlər İranda bunu 20 ildir bu döyüşə hazırlaşanlar 20 il bundan qabaq hesablayıblar gedişatı. Biz demişik, İran şahmatın vətənidir. Şahmatda qarşı tərəfə öz oyununu təhmil edərək, qarşı tərəfin sonraki neçə oyununu oxuyaraq, qarşı tərəfin hesablamalarında ona öz oyununu təhmil etməklə qarşıdakı gedişatlarındakı səhvə məcbur etmək taktikaları var. İran bunu, qarşı tərəf İrana qarşı bunu neçə vaxt oynamaq istəyir. İran onlara qarşı oynayır, çevirir. İndi Livan məsələsində dediyim bu hədəflərlə yanaşı, Beyrut məsələsində İran bir ultimatum verdi, bütün dünyada İsrail biabır oldu, geri addım attı. Amma nə etdilər? Amerika, Joseph Aoun timsalında satılmış Livan hökumətinin nümayəndələrini çağırır, güya İsraillə atəşkəs. Bu yanda da İranla danışıqlar edirik filan adına yalandan medialarda propaganda yaradırdı. İran danışıqları saxlamışdı. İndi fikir verin, İranı səhv hesablama qarşısında yenə qoymaq istəyirlər. İran ultimatum vermişdi ki, Beyruta və Cənubi Zahiyəyə hücum etsən, səni vuracaq. Qorxdular, çəkildilər. İndi, bugün, bu saatlarda Beyruta hücum edib. Amma tez, geniş miqyaslı etməmişik və Hizbullahın əməliyyat otağını vurmuşuq. Bəyanatı verirlər. Bir tərəfdən də bunlara bağlı olan bir sıra məntəqənin satılmış müsəlman ölkələrindəki medialara tapşırıq verirlər ki, tez yada salsınlar. Bütün medialar nə deyir? İran demişdi, cavab verəcəyik. İsrail hücum elədi. İran demişdi, cavab verəcəyik. İranın hesablamada səhvə yol verməsini istəyirlər.
öz aləmlərində düşünürlər ki, İran əgər cavab versə, biz demişik ki, biz Beyrutu məhdud vurmuşuq, Livanın, Hizbullahın əməliyyat otağını vurmuşuq. Joseph onu da satıb ölkəsini, belə bir aura yaranıb ki, Hizbullaha görədir, filan belə yaratmaq istəyirlər bu auranı. İran cavab versə və son günlərdə də görürsünüz də Joseph-un başda olmaqla Livanın Xarici İşlər Naziri, baş naziri əməlli başlı sözün həqiqi mənasında dörd ayaqlı heyvanlar kimi vəhşicəsinə danışır İrana qarşı. Artıq özlərini ortaya qoyublar. Bu bəyanatlarla İran və Hizbullahı yenidən pis göstərmək, İran, bunlar fikirləşir ki, İran vursa bir dərd. İsrailə hücum etsə, hesablamada yanlışa düçar olsun ki, vuraram, fikirləşərlər dünyadakı biz atəşkəsi pozduq, Amerika medialarla propaganda eləyər filan, iradə zəifliyi yaratmaq istəyirlər. Digər tərəfdən ikinci seçim, İran vurmasa vaveyla. Bütün medialarda salıblar işə. İran və nə oldu deyirdi, vuracaq. İran vurmasa bir çox təsirləri var. Bunlar deyir ki, İran belə fikirləşir ki, mən vurmasam, söz vermişdim, nə eləyirdim, nəyə söz verirdim, eləyirdim. İndi bir dəfə vurmasam nə olacaq? Siz nəticələri düşünün. Vurmasam İsrail daha da qudurğanacaq. Vurmasam Livan, Hizbullah məndən soyuya bilər, Hizbullahın ümidi azala bilər, Livanın müqavimətə dəstək verən xalqı var, yavaş-yavaş xalqın kəsimləri də oyanır. Vurmasam bu olacaq. Bunların da hədəfləri bu da axı. Yavaş-yavaş gətirə-gətirə adiləşdirək, az vurmuşduq, Livanı, Hizbullahı vurmuşduq, İran qalsın, əli bağlı qalsın, iki hesab arasında qalsın, vurun, vurmayın hesabı arasında qalsın. Bu zaman dilimində də həm biz bayaq sadaladığım hədəflərimizi irəli apararıq. İsrail yavaş-yavaş bu atəşkəs filan mövzularından, döyüş mövzularından çıxar. Livanı İran müttəfiqi olmağından uzaqlaşdırarıq Hizbullahı və İsrail yavaş-yavaş bölgələr təyin eləyə Livanın cənubundan yavaş-yavaş Beyrutu da vurmağa adiləşdirər. Hizbullaha da siyasi təzyiqləri artırarıq, tərk silah elətdirərik deyə düşünürlər bu axmaqlar. Amma Allahın məkr planından dəfələrlə danışmışıq. Demişik, Allah buyurur, və məkərəllah, vallahu xayrul makirin. Onlar məkr etdi, Allah da plan qurdu. Allah ən üstün plan qurandır. Heç kəsin planı onun planına çatmaz. Hətta düşmənin axmaqcasına qurduğu plan Allahın onlara verdiyi planın içərisində oynayır. Və demişdik, bunun üç şaxəsi var. Düşmənin axmaqlığı, Allahın bəzən göstərdiyi möcüzə və Allah dostlarının zirəngliyi. Düşmən hiss eləmədən bəlkə də axmaqlıq eləyir, çarəsizlikdən. Artıq Livanın ordusunun da 3 hərbiçisini şəhid ediblər. Tez Hizbullah çıxdı, xalq tərəfdən bəyaniyyə verdi. Çünki Hizbullahı elə göstərmək istəyirlər ki, sanki İrana bağlı hardansa gəlmə bir Marsdan gələn qrupdur. Digər müqavimət qollarını da. İranın hansısa bir Yupiterdən, Marsdan gətirdiyi qruplardır. Bu cür təsəvvür yaratmışdılar illərlə medialar vasitəsilə müqavimət olan ölkələrdə. Hansı ki, İran deyir, onlar mənim müttəfiqimdir. Harda azadlıq sevər var, ölkəsinin Epstein alyansına bağlı satılmış hökumətinə qarşı xalqını müdafiə etmək istəyən xalqın üzvləri var, o xalqa kömək edirəm. O xalqın üzvlərinin içindən müqavimət formalaşır. Hansı ki, Hizbullah İslam inqilabı ilə bəlkə də eyni yaşdadır, bəlkə də ondan da öncədir. Belə bir xalq müqavimətidir. Livanın öz ordusunun əskərlərini vurdular. İndi artıq Livanın təkcə 4-5 milyonluq əhalisindən 1 milyon nə qədər şiə əhalisini Hizbullaha bağlaya bilmirlər. Yavaş-yavaş sünni qardaşlar, orada məsihilər, ermənilər və digərləri yaşayır. Onlar da oyanma dalğası yavaş-yavaş güclənir ki, yox, hökumət bizi satır. Bax, internetlərdə artıq Livan hökumətinə qarşı çıxışlar. Bir dəfə Hizbullah Amerika
səfarətini girov götürəndə, Amerika səfirlərini, Amerikanın casuslarını Livanda leşlərini vurub saxlayanda Beyruta qədər gəlib onların əlindən xilas eləmişdilər və hökuməti götürə bilərdi. Amma Hizbullah götürmədi. Dedi, bizə hökumət lazım deyil. İndi biz dəfələrlə demişik, zaman o zamana tərəf gedir ki, bəzi ərəb ölkələrində, məxsusən Livanda yeni Yəmən formalaşsın. Hizbullah xalqın övladları olaraq xalqı da arxasına alıb satqın hökuməti yavaş-yavaş devirməyə doğru getməlidir bu addım. Bunlar İranın və Livanın, Hizbullahın, müqavimətin hesablamalarını çaşdırmaq istəyirlər. Çarəsi nədir bizim nəzərimizdə görünən və gedişatdan ehtimalını böyük verdiyimiz bəhanələr ki, İranın əlinə düşür bununla. Atəşkəs zamanında biz indiyə qədər bütün proqramlarımızda bir şeyə təkid edirdik ki, 3 ay tamam olur, indi 3 ay tamam olub, üstündən bir həftədən də çox keçib. Deyirdik ki, 3 ay tamam olana qədər 51% döyüşün yenidən meydana qayıtması və 49% və deyirdik bu 70-80%-ə doğru çoxalır. Qığılcımları getdikcə böyük formada Hormuzda görünürdü və görünməyə davam edir. Amma Livan məsələsində onlar İranı, şahmat ustasını güya küncə sıxmaq istəyirlər. Allahın İran vasitəsilə və onların axmaqlığı vasitəsilə bir planı var ki, bizim nəzərimizə çatan bu dediyimiz İranın əlinə bəhanə verən və sonuncu dəfə hər ikisi, Amerika və İsrailin, onun balası olan Quduzitin, necə deyərlər, tabutuna son mismarı vurmaq üçün bəhanə düşür. O da nədir? Və bizim nəzərimiz budur və ehtimal da verir ki, böyük ehtimalla qarşıdakı saatlarda bu baş versin. İran dediyini yerinə yetirməlidir. Livanda Beyruta zərbə indirilib. Qarşıdakı saatlar çox qaynar saatlar ola bilər, böyük ehtimalla. Çarəsi budur və bizim verdiyimiz ehtimal da bu çarələrdir ki, İran bunları edə bilər. Siyonist rejimi çox ağır şəkildə vurulmalıdır. Son mismar olaraq. 2. Hizbullah söz vermişdi. Beyruta tərəf hücum olsa Təl-Əviv və Hayfa. Təl-Əviv və Hayfa vurulmalıdır. Ağır vurulmalıdır. Hizbullah ağır dozuya keçəcək, daha ağır dozuya, belə deyək, ağırlaşdıra gedir. 3. Muhsin Rizai rəhbərin bir növ müşaviri, hərbi müşaviri və Sepahın müqəddəs müdafiə dövründə 8 illik döyüşdəki baş komandanı bilirsiniz, bütün dünyada məşhurdur. Axır vaxtlarda çox ultimatumlar verir. Muhsin Rizai də toxundu bu məsələ. Aralıq dənizində, Mediteranədə Siyonist rejim böyük sürprizlərlə qarşılaşmalıdır. 4. İran İslam Respublikası Hörmüz boğazını mümkündür ki, kamil şəkildə bir daha bağlasın. Gündə 100-200 arası gəmi keçərdi. İran öz qanunlarını qoydu, 30-30, 20-20 buraxırdı. Amma öz qanunları ilə rüsumunu alırdı. Nəzərə çatır ki, 4-cü çarədə budur ki, Hörmüz boğazı kamil bağlansın ki, böyük ehtimal da verirəm ki, gedişatı ora apara İran. Bunu bağlamaqla Amerikanı son addıma məcbur edə bilər. Amerika son addıma məcbur olanda Babülməndəb kartı da ortaya girə bilər. Hər halda İran və müttəfiqləri böyük şeytan Amerika və müttəfiqlərinə qarşı döyüşün ilk periyodunda silahlı döyüşdən söhbət gedir. İlk 40 günündə ağır zərbələr vurdu qarşı tərəfə, knockdown və knockout vəziyyətinə salıb. Ondan sonra indiki günlərə qədər təqribən 2 aylıq müddətdə rəhbərimizin təbiricə döyüş meydanındakı sükut səhnəsində də İran hər baxımdan Amerika və müttəfiqlərini rüsva etməyə davam edir. Və sükutun sözünü verdiyimiz kimi, bayaq da dedik, böyük ehtimalla demişdik, döyüşə qayıdacaq. Döyüşə qayıtmasını göstərən qığılcımların böyüməsi ilə Hörmüz boğazında da bu 2-ci periyodun davamında İran və müttəfiqləri, Hizbullah da o tərəfdən
Siyonist rejimin gününü qara əskiyə bükməklə. İkinci mərhələnin qələbəsicidir. Üçüncü mərhələdə son mıxı, son mismarı Siyonist quduziti və onun sahibi Amerikanın tabutuna vurmaq mərhələsi saatları kimi dəyərləndirə bilərik bizi yaxın saatlarda. İnşallah. Hər halda bu bizim ehtimallarımızı veririk. Reallıqlar üzərindən, verilən sözlər üzərindən zaman və dəqiq məkanını ali məqamlı rəhbərimiz başda olmaqla Xatəmül Ənbiya qərargahı və bir parça olan sistematik və koordinasiyalı iş görən müqavimətin sürprizi ilə reallaşacaq. Sübh yaxındır, sizləri sübhün sahibinə əmanət edirik.